Şarkı Türkistanlı kıyırındaşlar. Şarkı Türkistan sürgünde hükümeti televiziyasının haberler programımızda görüşenlerden kızgın karşı alınız. Başministerimiz Salih Hudayar Efendi, Eysa Yusuf Alip Tekin'in mayıtını aşkarladı. Angliyanın peşkadam sakçıları atalmış Şincan'da hizmet kılalaydıgan sakçılarını terbiyeleş bilen ayıplandı. Amerika'nın import çekilmesinden kiyin Xitay ticaret sallık malumatlarını kayıtta retlep çıkkan. Parlament azaları hükümetlerini dina toplaşka katlaşkan şirketlerini cezalaşka çakırdı. Dönde tepsili mazmelerini diktanlığı sunumuz. 17 dekabr günü Eysa Yusuf Alip Tekin'in vapat bolğalıqıga 27 yıl bolğan gün bolup, bazı paliyetçiler Eysa Yusuf Alip Tekin'i ictimai akbaratlarda alayda hatırlap kaygıgı çümüşken. Başministerimiz Salih Hudayar Efendi Twitter ve Facebook katarlıq ictimai akbaratta Eysa Yusuf Alip Tekin'in mayıtını aşkarılıp, Eysa Yusuf Alip Tekin Şerq Türkistan davasının siyasi rehberi bolmağın. Eysa, Xitay milletçileri terpiden Şerq Türkistan'ı Xitay'nın işgali astıda tutuş için kullanılan bir korcak. 1933 yılı ve 1944 yılı kurulgan Şerq Türkistan Cumhuriyeti terpiden Xitay'nın korçuğu deb ilan kılınan Eysa Yusuf Alip Tekin, Xitay milletçi hükümetinin müstakil Şerq Türkistan rehberlerine ziyan yetkizmiş, Şerq Türkistan'ın müstakillik işlerine buzgunçılık kılış, Şerq Türkistan'ı ağdırıp taşlaş kılmışıga yardım kıldı. O, Şerq Türkistan'ın Xitay'nın işgali astıda kalışıda Şerq Türkistan halkını aldaş üçün Xitay milletçileri kullanılan bir korçak idi. Eysa Yusuf Alip Tekin'ni Şerq Türkistan'ın katipi deb karıştak hata karış mevcut. Emeliyette, özünün əslimilleri Xitay'nın Uyghur'nın çetelinin menbelerine kırganda, o, Xitay milletçisinin korçakı boğan Şinjan hükümetinin baş sekretari idi, dedi. Angliyanın sabık sakçıları atalmış Şinjan'da hizmet kılalaydıgan sakçılarını terbiyeleş bilen ayıplangan. Aynek haber torunun 17 dekabr günüdeki haberine karganda London Sakçı İnstitutu Angliya Sakçı Mektibideki okuvçılarını aldın eliş stratejisinden paydalanıp terörlükka karşı duruş boyunca terbiyeleş için 5 yıllık toxtam tüzgen bulup, toxtamının vaxtı 2023 yılı toşidiken. Dokulatta, Angliyanın 71 000 fonsterlığın yerden meblağının bu türge kirgenlikke aşkarlanğın. Kıynaşsın kutulup, erkenlikke erişiş teşviqat grupısı alaydı dokulat ilan kılıp, bunu aşkarılmaqçı boğanda ular toxtap qalğın. Dokulatta aytilişçe, Angliyada terbiyelengen Xitayning her qandaq bir yeridiki saqçılarının atalmış Şinjanda terrorlukka karşı duruş görüşü bahanısı bilen elip berilgan dehşetlik bastırışının aldıngı sepede orun elişi mümkün iken. Angliya hükümeti Şerq Türkistan'daki Uyghur ve başka Türkiye halklarını ceza lagerleri ve türmelerine kamap, keng kulemde kıynaş, mecburi emgekke seliş, tuğmas kılıytış, baskıncılık kılış katarlık vahşi kılmışlarını sanatleşken kulemdeki korkunuşluk depsendicilik dedi. Ve 2021 yılı yanvarda Taşkı İşler Ministerliği Angliya şirketlerinin insan hakları depsendicilikten payda almaslıkını kapalılandırışke yetekçilik kıldı. Kıynaştan kutulup, erkenlikke çıkış grupısıdaki Rosie Nguyen'ni London Sakçı İnstitutu aprilda dokulat ilan kıldığalıqımızda etmoğunca, herkesini toxtatmadı, dedi. Taşkı İşler Ministeri Anne Maria Chuevelyan aldıngı hepte bu türünün tekimi yakışı sakçı yetiştiriş arqılıq kişilik hukuk depsendicilikini azaytıştırışçalıqının bir kısmı ikkenlikini, London Sakçı İnstitutu'nun Xitay'daki barlıq programlarını toxtatqanlıqını etti. Amerika'nın import çekilmesinden kiyin Xitay ticaret sallık malumatlarını kayta retlep çıkkan. Nikkei Asiya haber torunun 19 dekabr günüdeki haberine karganda Amerika mecburi emgek sebebinden mal import kılışını çekilgenden kiyin Xitay atalmış Şinjan'ın aylık eksportuğa alaqadar tepsili sallık malumatlarını retlep çıkkan bulup, mutakhasislerinin etişçe Xitay'nın bu kılmışı soda ızkoğlaşını kıyırlaştırılırken. 8-ci ayga qadar hükümet məhsulatlarının düşündürülüşü və mənzil dövlətlər şundaqla eksportunun qımmeti və miqdarı qatarlıq təfsilatlarını öz içə alğan hükümet aylıq soda sallıq məlumatlarını elan qıldı. Şunun bilan birlə atalmış Şinjanğa qılınğan import bilan əlaqədar oxşaş təfsilatlarını mı ammağa aşkarladı. Avqust ayındakı ən axırkı sallıq məlumatda görsətilişçə Amerikağa mal çıxırış miqdarı bir qatlanıb 56 milyon dollarğa yetib bir yıl ilgirkiden 592% örlügen. Ama bu sallık malumatlar yakınki 3 ay içinde ilan kılınmıgan.
Hazırkı ilan kılınan sallıq məlumatlar pəqət malının umumi qımmeti və şəkli, soda türleri və çetişliq şirkətlərinin çət əl, dövlət iqlikidki, yəki xüsusi ihkəlliki aşkarlandı. Sallıq məlumatlarının ötürülüşü Amerika tamıcınısı 6-cı ayda məcburi əmgəkdən işləngən məsulatlarının import qılınışını çəkiləgəndən kiyin yüz bərdi. Məcburi əmgək və yer şəhəri təminləş zəncirini tətqiq qılıdğan Laura Murphy atalmış Şincanın ammevi soda sallıq məlumatlarını çıxırıb etişi kişini əndişigə salıdı. Şərq Türkistandakı mühim paxta sahəsigə aid hökumətnin sallıq məlumatlarını toplaş uzundan buyan qiyınğa toxtağan idi. Sallıq məlumatının yoxulışı və sallıq məlumatının özgürüşü sallıq məlumatının xatalıqı əvc aldı. Biz daim bizni qaymaqdırdığan xatalıqlarını, işlərinin yoxab getuatqanlıqını bayqaymız, dedi. Morfi Grupsi və Ammevi Təşkilat Nomo G'ye tərpidən 12-ci ayda ilan qılınan dokulatda eytilişcə, kançılıq, pışıqlap işləş və yasaş kəsiblərgi münasibətlik 96 orun, atalmış Şincanın maşini sanatı bilən münasibətlik bulub, 40'tan artıq ıqtay işləb çıxarğıcı qul işçi yötkigən. Aşkarlanğanlar işçi də Volkswagen, Audi, Honda, Ford, General Motors və Mercedes-Benz qatarlıq maşini şirkətləri bar bulub, köpünce maşini işləb çıxarğıcılar məhsulatının məcburi əmgək bilən bağlanmaslıqıqa kapalətli qıldığanlıqını büldürgən. Aqsu Huafu Tokumucılıq Çəklik Şirkəti, Hoshin Kirmini Sanayiti, Xotan Xavlin Çaç Buyumları və Baudling LYSCD Sodisi qatarlıq şirkətlər işləb çıxarğan məhsulatlar Amerika Dövlət Bixətərlik Tizimlikidə çəkləngən məhsulat sübhidə ilan qılınğan. 9-cu ayda Yevropa İttifaqı atalmış Şincandakı məcburi əmgəkdən ənsirəb, çət əl əmgək küşləri işləb çıxarğan məhsulatlarının kirgüzülüşünü çəklədi. Amerika Soda Orqanı aylıq ticaret yanılaşda məcburi əmgəki çətişliq əndisi səbəbidən Öktəbirdə qımmeti 129 milyon 800 min dollardan aşıdığan 398 xil malını nişanlıqalıqını etkən bosumu qolğı düşürgən, tutup kılınğan, yəki qaytır ütülgəlikə həqqədə heç qandaq məlumat vermigən. 15 dövlətinin parlament əzaları hökumətlərini kən küləmdə DNA toplaşqa qatnaşqan şirkətlərini cazalaşqa çağırdı. Tibet Poştisi xəbər torunun 19-cı dekabr günədiki xəbərigə qarğanda, Angliya, Çex, Şvetsariya, Şvetsiya, Ukrayna, Kanada, Avstraliya və Yeni Zelandiya qatarlıq 15 dövlətdən gələn qanun çıxarğıcılar öz hökumətlərini Xitay hökuməti Tibet və Şərq Türkistandakı biometrik gözləş texnikası bilən təminləyən şirkətlər bilən bolğan ticarət fəaliyyətlərini təkşürüş və toxtatışqa çağırdı. 15 dövlətdən gələn qanun çıxarğıcılar 16 dekabr günü hökumətlərə yazğan xətidə Xitay Xalq Cumhuriyeti hükümetinin asallıq dəb atılan milletləgi boğan nazarətçilikini küçəyitiş üçün kən güləmdə DNA yığış qalmışıqa çoğqır köngül bülədiqalıqını büldürüb, hükümetlerini dərhal hərkət kikilib, BGI Groi və Thermo Fisher qatarlıq Xitayının işçi və sırtıda pahaliyyət qılıvatqan genologiya şirkətlərinin Xitay Kompartisi rəhbərlikidə qalaymıqan DNA yığış hərkəti bilən boğan yüşürün bağlanışını təkşirişkə çakırdı. Kişilik hukukunu gözleş teşkilatı ve başka grupların dokulatada görüştürüşçe 2016 yılı 6. aydın başlap, Xitay daireleri Tibet'te kent gülemde DNA yığış programısına yol koyup, cinayi işlerini tek şuruvatkan sahta kıyafet kikirip, Tibet nüfusunun üçten birini egelleydiğen çok küçük, kere yaş, günahsız insanların DNA'sını yıkkan. Tibet nüfusunun üçten birini egelleydiğen bir günah çoğun küçük periyaş insanların DNA'sını yıkkın. Amerika şirketi Thermo Fisher'ın kendi kendimi Tibet'teki sahçılarını DNA arxiv zapçasları bilen təminləş üçün 160 bin dolar kımıtıdaki gelişim tüzgərliki məlum. Xitay Xalq Cumhuriyeti hükümet təminləş ücreti de Tibet sahçı dairelerinin 2021 yılı Thermo Fisher'ın 173 bin dolarlık üskünüsünü setip alğanlığı aşkarlanğın. Bu aşkarlanışlar Xitayının Şərq Türkistandımı qalaymıqan DNA yıqqanlıqını düşündürüp bergen. 2020 yılı Amerika Soda Ministerliği qarı tizimlikke kirgizgen şirketler qatarga Xitay Xalq Cumhuriyeti məbləğ salgan geni şirketi BGI Groh yığı təvə Şərq Türkistanda nazarat qılış və küzdüş paliyyatları bilen şuğullanğan iki orunni kirgizgen idi. Mən bir müstəqil Bosniya Cumhuriyetini quruş üçün barlıq tinişlik şuarlarını əməz, hayatımını mı qurban qılışqa təyər buldum. Mən hər giz tinişlik üçün iqlik hüquqdan vazgeçməyəm. Yaxşı insan bulmay turub, yaxşı musulman bulanmayınız.
Ama devlet kuruşka erişelmesek, ne yakşılık, ne insanlık, ne musulmanlık, hemisi yok oludu. Bir sözünü insanlardan herkes mi çıkarmalı? Devletin kançilik mühim hikayelikini hemimiz tunup yetmekimiz lazım. Devletsiz bir millet leylep kalıdı, şamalda soğurulup tügeydi. Köz aldığımızda devlet kuruşta mı mühim vazife yok. Devlet kuruş mengülük musulmanlıktır. O bir zeytun derhidir. Özünün cennetliğiyle köğül bülüp, evlatları zimin teyirleştiğinin gemini kılmağalarının musulmanlıkı özünün ölümü bilen tügeydi. Onlar yılda bir kurup tügeydiğen samanğulluk ösümlüklerdir. Devlet kuruş için kurban buluşka teyirlenen bir nesil, her kaçan küçüdün artık meyve bir alaydı. Ali İzzet Bigovic. Hürmetli körülmeler, biz için vakit ayrılığınlığa köp rahmet. Kilar kıtımkı programımız görüşkice Allah'a emanet boğazla.